Azərbaycanda konstitusiya hüquqları var, hər ikisi bərabərdir. Kişilərlə qadınlar hüquqları bərabərdir. Hər bir avtobus sürücüsü deyəndə orada yazılmır ki, ancaq kişilər üçün. Mən elə bilirəm ki, bu mümkündür. Yəni, xanımlar üçün çətin olmaz bu üçün? Yox, yox. Xanımlar cəmiyyətdə onlar da bir üzvdirlər, cəmiyyətin bir üzvləridir. Cəmiyyət xanımlarsız mümkündür. Bir az da mədəni olar. Mən elə düşünürəm ki, avtobus şoförü, əgər sürücüsü xanım olsa, salondakılar daha biraz hörmətlə yanaşacaqlar. Mən belə düşünürəm. Çox sağ olun. Bəli, məncə doğrudur. Necə ki, kişilər sürə bilirsə, qadınlar da sürə bilirsə. Deyilə ki, kişilər çəkildi bu. Yox, elə xanımlar lap yaxşı gəlir. Profesional. Bəli, bəli. Valla, onu bilmirəm, niyə də olmasın ki? Siz ağır deyil mi bu xanımlar üçün? Yox, ağır deyil. İndi onsuz da qadınlar hamısı kişilərə aid bütün işlərdə iştirak edir. Heç də pis göstərici göstərmir belə baxanda. Dostum, şəxsən mən fikirləşirəm ki, olar. Niyə də yox? Mümkün olur. Qadınlar nə başarmaq deyil? Hansı işlər yapışırsa, istəyirsə onu yapışırsa, onun nəfəsindən gəlir. O, yəni xanım kişi dəxli yoxdur. Sadəcə olaraq kişilər işləyir deyə çox vaxt ona görə kişilər işləyir. Yox, düzdür. Ola bilər ki, qadınlar da sürücü, yəni ola bilər, sürücü ola bilərlər. Yəni, şəhərdə çoxdur indi öz şəxsi avtomobili olaraq sürən. Sadəcə indi baxır da, indi ola bilər ki, sürücü. Məsələn, avtobus sürücü kimi işləmək ağır olmaz mı xanımlar üçün? Məncə, bir az çətin olar, əlbəttə ki, yəni, olar. Həm də təcrübə daha çox tələb eləyir. Çünki hər adam sürəmir, yaxşı sürmək var, pis sürmək var. Elə vaxt olur ki, elə sürücü olur, kişi sürücü, yəni yaxşı sürə bilmir. Gec çatırsan istədiyin yerə və yaxud başqa bir şey. Yəni, o bilmək olmaz, yəni, onun baxır praktika, yəni, dəqiq deyəmə. Çətin olar, əlbəttə. Çünki qadın orqanizmi ola bilsin ki, bu təzgilərə dözməsin. Ağır işdir. Mənim də gəlir ki, çətinlik. İşlərimiz də elə işsizdir. İşlər işləsin. Niyə olmur ki? Taksi sürücüsü işləyirsə, demək ki, avtobus sürücüsü də işləyir. Niyə olmur? Avropada olur bizdə, niyə olmaz? Bəs ağır deyil bu xanımlar üçün bu iş nöqtəsində gəlmək? O insanların üstəyinə baxır da. Yəni, kim üçün ağırdırsa işləməyə bilər, ağır olmayan üçün işləyə də bilər. Yəni, məcburiyyətdir. Yəni, kimsə məcbur qalıb işləyə bilər. Yəni, ailəsini dolandırmaq üçün ola bilər. Bu qədər. Olar, niyə də olmasın? Əgər təcrübəsi varsa, ola bilər. Bəs deyim ki, sürücülük çətin bir peşədə işlər bunu bacaraq, xanımlar səsində... Mən şəxsən belə sürücülüyü sevmirəm, özüm yəni sürməyi bilmirəm. Belə qadınlar var ki, yaxşı, elə kişidən var, çox yaxşı sürür. Yəni, belə mən razıyam, yəni, heç bir, yəni, mənim üçün heç bir fərqi yoxdur, qadın, kişi. Gələ bilər yəni. Qadınlar fiziki cəhətdən eyni deyil, ona görə haradasa çatışmazlığa ola bilər. Onu tam deyə bilməyəcəm. Məncə bilər. Sizə çətin deyilmi xanımcılar təbii ki? Hərənin öz qərarıdır məncə. İşləyə bilənlər işləyə bilərlər. Məncə yox. Niyə olmaz? Ona görə ki, bütün evin ailənin qayğısını çəkən məncə xanımlarda problemləri çox olur, fikri dağınıq olar və insan taliyinə olar cavab deyir ki, gör avtobusa nə qədər insan oturur. O yüzdən deyərdim.